Ha, itimizin zənciri bir gün şirə bağlanmalıdır. O şirin boynu bizim zəncirə bağlanmalıdır. İtimizin zənciri bir gün şirə bağlanmalıdır. O şirin zənciri bir gün, o şirin boynu bizim zəncirə bağlanmalıdır. O şirin boynu bizim zəncirə bağlanmalıdır. Yaxşı deyən şairə qiymət versin, amma şair də gərək kəlməyə hikmət versin. Yaxşı meyxanə deyin dostlara ləzzət versin. Yadigar qalmalıdır, xatirə bağlanmalıdır. Yadigar qalmalıdır, xatirə bağlanmalıdır. Ay, meyxananın vergisini verdi mənə. Sən hələ sudən hələ Ruslan aşına dözdüyüm indi bir dənə. Bayaq tək bə tək dedik, ay bu qar deymədim sənə. Get nəzir ver, hey, get nəzir ver, qara parçom pirə bağlanmalıdır. Get nəzir ver, qara parçom pirə bağlanmalıdır. Rəngi ağdır uşağın ömrünü kölgə ilə gedib. Əhsan o möminə ki, məscidə tövbə ilə gedib. Sənətin qanun odur, meyxana növbə ilə gedib. Qafiyə sonda olub, bacirə bağlanmalıdır. Qafiyə sonda olub, bacirə bağlanmalıdır. O şirin boynu bizim meyxananın bir kitabın. Ver mənə suallar, vınaxadı al ginən cavabın. Ver mənə suallar, vınaxadı al ginən cavabın. Nə ki pisliyi elə dönsən, alacaqsan cavabın. Fizikan təsirə, kisim təsirə bağlanmalıdır. Fizikan təsirə, sən istəyən oyunu da burada eləyərik. Sözündən diqə götürür, oyunu da burada eləyərik. Həcrin bir oğlu yollar, toyunu da burada eləyərik. Onda vafşey qala türkan zirə bağlanmalıdır. Onda vafşey qala türkan zirə bağlanmalıdır. Nə kitab dur, oxunu bunlar aqlanmayıbsə hələ. Kimdir, neçidir, balam maraqlanmayıbsə hələ. Hansı şair xor gedibdir, bağlanmayıbsə hələ. Sözü ehsan eləyir millətə pay şairlər. Son zamanlar çoxalıb kəbləyi say şairlər. Meyxana məktəbimiz təmirə bağlanmalıdır. Meyxana məktəbimiz təmirə bağlanmalıdır. Bunlara söz deyirəm, amma biri eşitməyir. Hələ də tövbə edib, haq yoluna qeytməyir. Kimə gəl Həzrət Əlini hələndə qəbul etməyir. O kəsin nəsli gedib kafirə bağlanmalıdır. O kəsin nəsli gedib kafirə bağlanmalıdır. O qədər nefti görüb buruğu düzətmişik bugün. O qədər nefti görüb buruğu düzətmişik elə bil. Özümüzə dost aparaq buruğu düzətmişik elə bil. Nə qədər söz deyənin buruğu düzətmişik elə bil. Sən də əlbü vərginlə dairə bağlanmalıdır. Sən də əlbü vərginlə dairə bağlanmalıdır. Sözümü zinətə gətirən gözəl avazımdır. Sözümü zinətə gətirən gözəl avazımdır. Söz xiridarına hikmətli kəlam lazımdır. Üzü nurani qardaşımız adı bir nazimdir. Seyidin cəddi zakonla mirə bağlanmalıdır. Seyidin cəddi zakonla mirə bağlanmalıdır. Sağda Ruslan səndə də var əxşi kupletlər. Olur ki hərdən çıxır çox vafosa atletlər. Nə meyxana məktəbi var elə universitetlər. Bəzi fakültəsi birdən birə bağlanmalıdır. Bəzi fakültəsi birdən. Müsəlman elinin iqidləri, ərləriyik. Meyxanə zər kimidir, haradasa zərgərlərik. Meyxanə zər kimidir, haradasa zərgərlərik.
əsgərləriyik Allahın ordusu var, biz onun əsgərləriyik Hamı 14 nəfər komandirə bağlanmalıdır Hamı 14 nəfər komandirə bağlanmalıdır Ey atalarımız elə sözləri deyib dükiyək deyik Ölənlə rəhmət ola qalanla Allah dükəmək Ölənlə rəhmət ola qalanla Allah dükəmək Çox ucundan tutub ucuzluğa getmək də gərək Bir söhbət ki, oldu müzakirə bağlanmalıdır Söhbət ki, çox oldu müzakirə bağlanmalıdır Gözü ispat elə sök Yalana ehtiyac olmaz Düzü ispat elə sök Deyiləm hər kəlamı Hər sözü ispat elə sök Təzə söz yoxdur Deyilmiş sözü ispat elə sök O gedib Seyyid Əzmə Sabirə bağlanmalıdır O gedib Seyyid Əzmə Sabirə bağlanmalıdır Var adam qocaldıqca tez yaşat olmaq istəyir Var adam çiçəklənib indisə solmaq istəyir Belə məclisdə olan bir daha olmaq istəyir Belə məclisdə olan bir daha olmaq istəyir Ağzıbın qıraqlarından şirə bağlanmalıdır Ağzıbın qıraqlarından şirə bağlanmalıdır Hamı agahdır o Zəhra gülünün haqqında Hamı agahdır o Zəhra gülünün haqqında Danışım sizlərə məna gülünün haqqında Kim bilir qeybəti kübra gülünün haqqında O ağız qönçə kimi bakirə bağlanmalıdır O ağız qönçə kimi bakirə bağlanmalıdır Bir qızı sevdim ona, verdi o qız dərdi mənə Getdi bir özgəsinə, yaşatdı çox dərdi mənə Getdi bir özgəsinə, qüssə kədər Şəhər sözümə, hər bir zaman düz deməyə Gəlib demək xananın sözü ilə pərviz deməyə Mikrofon götürməyirlər mənə bir söz deməyə Bunların əlləri laf kəndirə bağlanmalıdır Bunların əlləri laf kəndirə bağlanmalıdır O şirin boynu bizim zəncirə bağlanmalıdır Hüseyindən danışan həyatda yüksəlməlidir İnsanın daxili də zahirə bağlanmalıdır İnsanın daxili də zahirə bağlanmalıdır Ey sənin ki düz olmağa doğru cümanın varsa Bunu sən qəbul elə vəxti zamanın varsa Rəsə gəl bu qədə sənin dinin imanın varsa Gözün zinaya belüm pendirə bağlanmalıdır Gözün zinaya belüm Getirdim tərif dedim, başqadır bu başqa dedim Dedim oğlum nağıl danışım, bir zoruşqa dedim Dedi bilirəm axırı təndirə bağlanmalıdır Dedi bilirəm axırı təndirə bağlanmalıdır Bu şəhər sıxdı bizi, yolumuzu bir kəndə salaq Gözəl iman ilə şeytanı gəri kəndə salaq Daha bəstür dağıdıb, dini pərakəndə salıb Hamı vəhdət yaradır, təkbirə bağlanmalıdır Hamı vəhdət yaradır, təkbirə bağlanmalıdır Mən inanmam ki, mənim haqqımı sən itirmişsən Nə vaxt ki, dardı olmuşam, özünü yetirmişsən Vüqar bir düşan açıb, bunları işçi götürmişsən
Basıldı düşanlı da bit birə bağlanmalıdır. Basıldı düşanlı da bit birə bağlanmalıdır. O şirin boynu bizimize Qobəli yaxşı deyir, hardasa pil kolları var. İslamın gör nə qədər təriqəti qolları var. O bir alışdır, o bir alışverişdir, onun halal yolları var. Bu ticarətdir, halal tavzirə bağlanmalıdır. Bu ticarətdir.